Blogger Təbriz Mirzəyev baş prokurorluq qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə 29 may 2022-ci il tarixində peşə fəaliyyətini yerinə yetirdiyi zaman Abşeron rayon icra hakimiyyəti nümayəndələri olan Şahlar və İlham adlı şəxslər tərəfindən fiziki zorakılığa məruz qalıb və çəkiliş etdiyi şəxsi mobil telefonuna da zərər dəyib. Deyir ki, telefonunun zədələnməsi səbəbiylə 3 aydır ki iş fəaliyyəti dayanıb və 3 ay müddətində aidiyyatı qurumları olan bütün müraciətləri nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. 29 may Abşeron rayon icra hakimiyyətinin nümayəndələri Şahlar və İlham adlı şəxs icra nümayəndələri. Çəkiliş üçün əraziyə getdiyim yerdə üzərimə hücum çəkib, mənim kameramı, telefonumu, mülkümü qırıb, mənə müxtəlif zərbələr endirib. Məsələ ilə bağlı Abşeron rayon polis idarəsinə müraciət etmişəm, ekspertizaya göndərilmişəm, ekspertizadan keçmişəm. Bütün bu məsələlərlə bağlı 31 may tarixində demək ərizə yazmışam, müraciət etmişəm. Hətta bu bütün bu kadrlarla bağlı video görüntülər də var. Bəli, əlimdə video görüntülər var. Bu video görüntüləri 31 may tarixində sosial şəbəkələrdə paylaşmışam. Daxili İşlər Nazirliyinin məsələni qeydiyyata nəzarətə götürməsini xahiş etmişəm. Bütün bunlara baxmayaraq 3 aydan çox vaxt keçib, heç kim bu işlə maraqlanmır. İlham adlı şəxs mənə vurub, təhqir edib, müxtəlif xəsarətlər yetirib, həmin vaxtdan müəyyən bir ağrılarım da olub məndə. Məsələ, Abşeron rayon polis idarəsindən mənə bildirdilər ki, bu məsələ qarşı tərəf icra nümayəndələri olduğuna görə, dövlət məmuru, hökumət məmuru olduqlarına görə bu məsələyə prokurorluq baxmalıdır. İş göndərildi Abşeron rayon prokurorluğuna. Abşeron rayon prokurorluğuna dəfələrlə getməyimə baxmayaraq, yəni heç bir orada mənə qəbul edən adam olmayıb. Deyirlər, dəftərxana işləmir. Qapıda o mühafizə dayanan polis mənə deyir ki, get hara istəyirsən müraciət elə. Baş prokurorun qaynar xətti 161-ə, mən dəfələrlə zəng eləmişəm. 161-də cavab verən yoxdur. Baş prokurorluqdur, dövlət qurumudur. Orada yəqin ki, bir 161-də oturan əməkdaş, prokurorun əməkdaşı bir... Bu adamın bir vəzifəsi var da telefonlara cavab verməlidir. Vətəndaşa nömrələr, sıra nömrəsi verilir. Vətəndaş gəlir birinci sıraya çatandan sonra ad boy verilir. Mən məsələ ilə bağlı, yəni biz media nümayəndəsiyik. Mən illərdir, bəlkə bir minlərlə vətəndaşın problemini çəkmişik, işıqlandırmışıq. Bu günləri özüm etirazçı qismindəyəm və heç inanmıram ki, məsələn, bu çıxışdan sonra da bu məsələyə baxıla. Yəni vətəndaşlar gəlirlər, bax illərdir. Prezident apartının qarşısında etiraz edirlər, biz vətəndaşları küçələrdə çəkirik. Valla bu əslində biabırçılıqdır da, yəni çox, necə deyim, gülüz bir vəziyyətdir ki, məsələn, bugün Azərbaycanın rayonlarında minlərlə vətəndaş, bütün rayonda yaşayan insanlar belə deyil. Şəhərə gəlməyə heç vaxt pulu olmayan, şəhərdə gəlib bir normal geyimlə, normal bir maddi imkanla şəhərdə yaşamağa, bulvarda gəlib bir istəkən çay içə bilməyən insanlar, rayonda borç tapır, prezident apartının qarşısına etiraza gəlir. Çünki onların hüquqları tapdalanır və bütün bunları eləyən əsas icra nümayəndələridir, icra hakimiyyətləridir. Mən düşünürəm ki, icra hakimiyyətləri ümumiyyətlə ləğv olunmalıdır. Çünki illərdir vətəndaş problemi işıqlandırırıq. Vətəndaşlara ən çox narazı salan icra nümayəndələridir, icra hakimiyyətləridir. Ya mən də bu günləri, necə ki, Azərbaycanda minlərlə vətəndaş, minlərlə şəxs küçələrdə etiraz edib, biz cibimizdəki son 30 qəpiyi verib, avtobusla o vətəndaşların problemini işıqlandırmağa gedirik. Bizim hökumətimiz qala-qala, bizim hökumətimizdə, belə deyək, hansısa məmurlar milyonları yiyə-yiyə, vətəndaşlara bax, bu cür formada əzir, vətəndaşları belə deyək, qanın içirlər. Vətəndaşlar hüquqlarını bərpa edə bilmir, mən media nümayəndəsi olaraq öz hüquqlarımı bərpa edə bilmirəm. Mənim çəkiliş etdiyim kamera qırılıb 3 ay bundan əvvəl, yəni mənim imkanım... Telefonumun qiyməti 500 manat olub, kamerasında çat olandan sonra mən çəkilişlər eləyə bilməmişəm. Və bu da təbii ki, mənim işimə bu müddət ərzində zərər vurur və az-nazaqlı vəziyyətdir ki, yəni ölkədə bir media nümayəndəsi işlətə məruz qalır və bununla bağlı görüntülər paylaşıram, mənə yumruqlar atılır, mülküm zədələnir, üstündən 3 ay keçir, heç kim bu işə baxmır, heç kim bu işlə maraqlanmır. Yəni bu ilk məsələ də deyil əslində, biz yüzlərlə dəfə belə problemlərlə qarşılaşmışıq, yüzlərlə dəfə hüquqlarımız pozulub, yüzlərlə dəfə vətəndaşların problemini çəkəndə təhqir olunmuşuq, əzilmişik. Hətta özümüzü müdafiə eləməyə belə əslində çəkinirik ki, biz özümüzü müdafiə eləyəndə bizə hansısa bir şərlə, böhtanla
müəyyən bir tutaq ki, problemlər yaradırlar. Mən buradan Daxili İşlər Naziri Cənab Vilayət Eyvazova səslənirəm ki, bu məsələni şəxsən nəzarətə götürsün və mənim hüquqlarım bərpa olunsun. Prokurorluq 3 ayda Abşeron rayon prokuroruna getmişəm, orada ümumiyyətlə heç kim öz işinin başında deyil, belə görünür. Yəni Abşeron rayon prokurorluğu sanki bir kiminsə bir obyektidir, qoyublar ora, orada kimlərsə maaş alır. Yəni iş vaxtı gedirəm, mənə deyirlər ki, dəftərxana işçisi burada deyil. Deyirəm, necə ola bilər iş vaxtıdır? Necə dəftərxana işçisi burada olmaya bilər? Yəni zəng edirəm qaynar xəttə, yəni qaynar xəttə telefonu cavab verilməli olan bir vətəndaşların ümid yeridir də, belə deyək, haqqı tapdalananların. Prokurorluqdan hansısa bir nəticə görmürəm. 3 aydır keçib, bəli, əlimi üzmüşəm və bu məsələ ilə bağlı ümid edirəm ki, Daxili İşlər Naziri mənim məsələni, çünki Daxili İşlər Naziri hər zaman media nümayəndələrinə dəstək olub. Yəni o dəstəyi haradasa digər qurumlara baxanda bir dəstək belə deyək də, görmüşük. Ona görə də indi güc onlardadır. Öncə ilahi gücə güvənirik. Ondan sonra da indi güc Daxili İşlər Nazirindədirsə biz də o gücə müraciət edirik. Amma bildirmək istəyirəm ki, bu qədər haqsızlıq istər Azərbaycan xalqına qarşı, istər media nümayəndələrinə qarşı yerdə qalmayacaq. Bu güc hara xərclənirsə, belə deyək, yəni öncə ilahi sistem tərəfindən, Allah tərəfindən sorğulanacaq, ikinci olaraq da xalq tərəfindən. Mən baş prokuror qarşısında 5 dəqiqəlik oturaq aksiya keçirmək istəyirəm, sonra qəbula dəvət edərlərsə keçib problemlərimi bildirəcəm. Mən etiraz olaraq oturaq aksiya keçirmək istəyirəm. Media nümayəndəsiyəm və mən xahiş edirəm ki, baş prokurordan mənə qəbul eləsin. Baş prokurorluğun mətbuat katibliyindən qeyd ediblər ki, Təbriz Mirzəyev dinlənilib. O, Abşeron rayon polis idarəsində ərizə yazsa da, prokurorluğa ərizə ilə müraciət etmədiyinə görə ona ərizə yazmaq məsləhət görülüb.